usta valideynlər bəzən düşünmürlər ki, iki ciddi ayrılıqsa ortada böyük bir çıxır yaranır. Məsələn, o çıxırı uşaqlar düşünürlər. Çünki uşaqların psixologiyası boşanan ailələrdə, boşanmayan ailələrdən çox fərqli olur. Məhz buna görə də boşanan ailələrdə böyüyən uşaqlara mütləq şəkildə psixoloq köməyə lazımdır. Çünki psixoloq köməyə olmadığı zaman uşaqlarda stres, depressiya, həddindən çox aqressiv, heç kəsdən yola getmək istəməməzliyi və yaxud da yetərsizlik hissi, heç nəyə razı ola bilməməzliyi. Ona görə mütləq şəkildə psixoloji yardım alınmalıdır. Çünki bəzən 7-8 yaş olan uşaqlarda boşanma olursa, bu daha çox böyük ciddidir. Çünki keçid devirdir, yeni yetməliyə gedən devirdir. Məsələn, o yeni yetməliyə gedən devirdə də uşaq intiharları da baş verir, içinə qapanma da baş verir, ünsiyyət sorunu da baş verir. Ona görə valideynlər çox diqqətli olsunlar. Boşandıqları zaman belə uşaqlarına o şiddəti, o gərginliyi hiss elətdirməsinlər. Hiss elətdirdikləri zaman belə uşaqlara izah etməyə çalışsınlar ki, nə idi səbəb, nədən boşandıq və yaxud da biz boşandıqsa həyatımızda heç nə dəyişməyəcək, yenə sənin atandı və yaxud da yenə sənin anandı, heç nə dəyişmir, sadəcə biz ayrı qalacaq. Bunu evlatlarımıza izah etmək mütləq şəkildə vacibdir.